Muzeylər milli dəyərlərimizi təbliğ edən mədəniyyət ocaqlarıdır. Düz 42 ildir ki, dünyada hər il 18 may Muzeylər Günü münasibəti ilə bütün vətəndaşlar açıq şəkildə elan olunur. Ənənəyə sadiq olaraq ölkəmizdə də bugün bütün muzeylər vətəndaşlara pulsuz şəkildə xidmət göstərəcək. Bizim hazırda durduğumuz muzey isə 10 minardan artıq eksponatı özündə əks etdirən, ölkəmizdə ən çox ziyarətçilərin olduğu Xalça Muzeyidir. Burada uşaqlardan tutmuş şagird, tələbə, müxtəlif yaş qruplarına aid ziyarətçiləri görmək olar. Xalça Muzeyinə uşaqların daha çox maraq göstərməsinə səbəb burada Uşaq Muzeyinin də fəaliyyət göstərməsidir. Bildiyimiz kimi 18 may bütün dünyada Beynəlxalq Muzeylər Günü kimi qeyd edilir və bizim muzeyimizdə də hər il olduğu kimi bugün xüsusi təntənə ilə qeyd olundu və həmin tarixdə Dahi Füzulinin 530 illik yubileyi ilə əlaqədar Sənətdə Bənzərsiz Eşq adlı sərgimizi açdıq və mən tamaşaçılara üzümütlü demək istəyirəm ki, bu sərgimiz may ayının 30-una qədər davam edəcək. Burada çox dəyərli rəssamlarımızın, xalq rəssamlarından Eldar Mikayılzadənin, Lətif Kərim, və digər Cəfər Mücirinin, Aydın Rəcəbovun və digər bu kimi dəyərli rəssamlarımızın əsərləri nümayiş olunur. Qeyd edək ki, ölkəmizdə ilk dəfə uşaq şöbəsi məhz Xalça Muzeyində yaradılıb. Burada uşaqlar üçün rəsim, tikmə və toxuma sənəti üzrə dərnəklər, mövsümi təhsil proqramları, təhsil müəssisləri ilə birgə əməkdaşlıq çərçivəsində kütləvi bayram tədbirləri, festivallar təşkil edilir. Eyni zamanda teatr tamaşaları göstərilir. Bu il bilirsiniz ki, hörmətli prezidentimiz İlham Əliyevin sərəncamı ilə Azərbaycanın klassik şairi Məhəmməd Füzulinin 530 ilinə həsr olunmuş bir il olunduğu elan olunub. Və bu sərəncamdan çıxış edərək Azərbaycan Milli Xalça Muzeyi 18 may Beynəlxalq Muzeylər Günündə Füzuliyə həsr olunmuş sərgi təşkil edib. Sərginin deməli, mahiyyəti, sərginin də nümayiş olunan xalçalar Füzulinin ədəbi irsi ilə tamamilə səsləşir. Belə ki, hər bir xalça özəldir. Müxtəlif burada müəlliflərin deməli, əsərləri nümayiş olunur. Onların içərisində tanınmış Lətif Kərimov, Azərbaycan xalça sənətini tanımış deməli, ustadlarından biri olan Lətif Kərimov, Cəfər Müciri, Eldar Mikayılzadə, Aydın Rəcəbov və digərlərinin Gül Murad Bəbirovun əsərləri nümayiş edilir. Açıq qapı aksiyası ilə əlaqədar muzeyi 4981 nəfər tamaşaçı ziyarət edib, Azərbaycan dilində ödənişsiz ekskursiyalar təşkil olunub. Bunun yanaşı, muzeydə dahi şair Məhəmməd Füzulinin 530 illiyinə həsr olunmuş sənətdə bənzərsiz eşq sərgisi təşkil edilib. Bugünkü tədbir Azərbaycan poeziyasının şahı sayılan Füzuliyə həsr olunub. Biz rəssamlar da, deməli, minlərlə rəssam işləyib Füzulinin yaradıcılığına aid, yəni əsərlər. Bu Leyli Məcnun əsərin Məhəbbət Dünyası adlandırmışam. Mən bunu İncəsənət Müslü tələbə olarkən deməli, bu əsəri yaradmışam. Və mənə elə gəlir ki, Füzulinin bütün poeziyasını Azərbaycanda qızıl hərflərlə yazmaq lazımdır. Sərgidə xalq rəssamlarından Lətif Kərimovun Füzuli, Şəbi Hicran, Eldar Mikayılzadənin Şəbi Hicran, Leyli və Məcnun, Aydın Rəcəbovun Füzuli Dünyası, Sənətşünaslıq üzrə elmlər namizədi Cəfər Mücrinin Füzuli, rəssam Gülmürad Bəbirovun Füzuli xalçaları nümayiş etdirilir. Havar Şəfiyeva, Cuma Kazımov, Yeni Azərbaycan TV.